ağacın arasında bunlara kim bakar? Bunu bir yalıq təsdiq alınsınlar, biz baxaq. Bərdar ayında bu haqsızlıqları xahiş edirəm ortadan götürün. Bərdada çox haqsızlıqlar var. Bu idarələr cəmaatı soyur. Bu idarələr cəmaata çox pisliklər edir. Qaz idarəsində birbaşa pislik edir. Bərdə rayon sakini İsmailov Nurəddin Azərqazın yerli idarəsinin abunəçilərə qarşı maxinasiyalar həyata keçirdiyini iddia edir. Şikayətçi bildirir ki, il sonunda 4 gün əvvəl yazılmış olan qəbzlər abunəçilərə gəldikdən sonra eyni qaydada daha bir qəbz il sonuna bir neçə gün qalmış abunəçilərə təqdim edilib. Buna etiraz edən rayon sakinlərinin isə şikayətlərini dinləyən tapılmayıb. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Mən Bərdə rayon sakini İsmailov Nurəddin Mövsümovdur. Bugünkü reportajımda bu çıxışları verirəm ki, Bərdə rayon qaz idarəsinin, istismar idarəsinin rəisi heç bir işlərə baxmır, idarədə tapılmır, heç bir şikayətlərə baxmır. Bərdə rayonunda haqsızlıq baş alıb gedir, insanları məhv edirlər, insanları dövlətə qarşı göndərirlər. Mən farklı çıxış eləyəcəm. Bugünkü gün mən qaz idarəsindən niyə şikayət edirəm? Budur bir İldi mən kimə şikayət edirəm, heç kəs o şikayətə baxmır. Qaz idarəsində çekləri, o göstərərək mən danışım. 6-sı 12-ci ay 2021-ci ildə vururlar. Evlərə gətirib, onu 12-ci ay 2021-ci ildə paylayırlar. 4 gün sonra. 4 gün sonra paylayırlar. 4 gündə də bunlar öz qaz köşklərində, mahinasiyalarını aparır. Öz gəlirlərini götürür, öz boşluqların yerini doldururlar. Mən bir şeydə qeyd edeyim ki, Bərdə rayon qaz istismar idarəsinə getdim. İdarədə heç kəs yoxdur. Müdürlə soruşdum. Müdür dedilər ərazidədir yalanla. Müdür heç vaxt insanların üzünə çıxmır. Texniki işçilərinə, onun kompüter sorunlarına. Mən dedim ki, o 16-sı 12-ci ay 2021-ci ildə mənə 39 manat 40 qəpik borc göndəriblər. Mən 39 manat 40 qəpik 40 manat əvəzi ilə ödəmişəm. Təzdən mənə ikinci dəfə göndəriblər 14 manat 80 qəpik əlavə borc. Onun üstə gələk 40 manat həmən keçirdiyim borç kimi hesablayıb mənim üstümə göndəriblər. Mən həmən çekdə burada göstərim. O çekdə veriblər 18-ci 12-ci ay 2021-də yazıblar. 21-12-ci ay 2021 ildə gətirib vətəndaşa təhvil veriblər. Bu aradakı qaz sərfiyyatını, onların maddi marağı nədir ki, bu qaz sərfiyyatını sağlayır? Yəni, öz yeyintilərinin, öz işlərinin üstlərini bağlamaqdan ötər. Mən dünən qaz idarəsinə gedərək həmən çekdə aparmışam, görüb baxa bilərsiniz. 40 manat mən pul ödəmişəm, getmişəm, mənə təzən o deyildi ki, arada yoxlatdırıram kompüterini, arada deyir ki, 40 manatlıq çek burada göstərilmir, mən çek onlara təqdim etdikdə onlar qəbul edəmir, deyir sənin borcun var, mən hansı bir quruma da şikayət edirsən, o qurum baxmır. Bu, mən onlara deyirəm ki, mən Azərbaycan Respublikası Prezidentinin verdiyi qanuna əsasən sizdən mən tələb edirəm ki, bizim qazın şoçkilərin üstünü düz yazın, pullarınızı düz verin, əhalini incitməyin. Məndən əlavə Bərdə rayon qaz istismar idarəsində bəlkə də 50-yə nəfər əhali vardır. Onlardan qaz idarəsi məhkəməyə verənlər də var, onlardan şikayət edənlər də var, şikayətə də baxılmayanlar da var. Xahiş edən bu haqda tədbir görəsin. Bunlar bu qaz pulunun artırından istifadə edərək Bərdə rayon cəmaatını kimsə üstünə qaldırmaq istəyir, kimsə qarşı qoymaq istəyir. Xahiş edən bu haqda tədbir görün. Bunlara deyirsiniz ki, mən gedib saytda başqa orqanlara yazacağım və prezidentə məktub ünvanlayacağım. Deyirlər ki, hara ünvanlayırsınız, ünvanlayın. Bizim şefimiz, bizim yeğimiz Rövnət Abdullayevdir. Rövnət Abdullayev bizə nə göstəriş verir, biz onu edirik. Xahiş edirəm, bu haqda tədbir görməyinizi sizdən çox-çox xahiş və tələb edirəm.